Assalamu alaikum, kanalım yoxuş gebsizlər. Bugün mən sizlərə o son dəyərlənədiyən Spartak tortunu körsət vermək üçün mən. Un, kakao, meyşlətkən kakao, dark kakao, koyuq, açıro bu kakao. Şunun üçün 3 qoşuq soldum. Sizlər tör 5 qoşuq, normal kakao işlətsəklər, sol işlər mümkün. Un bilən kakaonu eləv aldım. Endi sar yok. Az gene gazda ısıtı aldım. İçige 3 koşuk asal. Asal bile bile araylaştırıp yani gazga koydum. Az gene araylaştırgenden kegin. Asal yağışla birbirine araylaşgenden kegin masla bile. Razrax ritsili bir paçka 10 gramlik. Ya ki soda işletişiler mümkün. Ve her doğum razrax ritsili işletemem. Yine bu dobnu keledi. Köpürtür o genden kegin gazdan olamız. Bu arada tötte tuxumumuz şeker bilen yaşla paralaştırıp olamız. Endi kastrurkanı asta sekin ham mikser bilen aralaştırırken de sekin sekin koyup aralaştırıp alalımız. Ben de şu hamasını aralaştırıp aldım. Endi unlu ikiye bölüp solamız. Birinci lopatka bilan ozgina aralashtirib olgandan keyin, kolda shu usulda xamir tayyorlab olamiz ko'rganlarda. Stolni ustiga olib, necha bo'lakka katta kichikligini ham o'zingizlar bilasizlar. Shu usulda zuvalalarimizni tayyorlab olamiz. 12 ta zuvala chiqdi menikida. Un bilan yayib olamiz. Pergamentli kogazı üstüge o gendən keyin vilka bilen şu usulda işib getməsliği üçün ötə kötərlib getməsliği üçün mən şunaka kastrulkanı kırrası bilen pişməsdən oldun kesib təyirli olama pişkəndən keyin bıçağı bilen yok ki tarilka bilen yana yam qıyınroq gelədi mən şu kastrulkanı çəkəsdə şuna qılıb kesib o gəndim yana yam udobnik gelədi körgənlərdə 2-3 minutda ısıq duhovkaya qoyuladı 2-3 minutda bir pasta kızarıp pişip çıkadı göndersin. Öte pişip geçse katıp koladı. Endi içige soladı gön. Kremimini tayarlayımız. Süt, şeker aralaştırdım. Vanilin, krahmal, un. Krahmal bulmasa fakat un da özyen bol oradı. Bir de tuxum bilen. Sütü ikiye bölüp şu usulde aralaştırıp o genden kegen kremimizi gazga koyup pişirip alalımız. Gazda bana pişirip aldım. Koyuluğunu görsatı vermek için ben. Şimdi idiş çeke solup soğutkeni bir çekeye koyup koyalımız. Üstüge salafan ya ki bu nasıl yapıp koysaylar bu oldu. Kaymak bu koymasılığı için. Üstü katıp koymasılığı için. Şu usulda bir çekeye soğutkanı koyup koyalımız. Soğup çıkkandan keyin kremimiz. Bu arada sivişli maslı sar yok. Yaşla mikser bilen köpürtürüp alalımız. Zavallı kremim soğuk. Endi bir koşuk bir koşuktan sekin sekin solup aralaştırıp alalımız.
Mənək görgənlərdi. Zavarno krem bilən sivişni maslanı yaxşıla barılaşdırı oldum. Təyyar uji. Əndi qojlarımızı soğutub, dastırqonga bitti-bitti pişirib, üstün-üstün qoymaylar yapışıb qoladı, bitti-bitti pişirib, soğutu o gəndim. Əndi krem bilən bilə üstüge şu usulda sürüb təyyarlı olamız. Çekelerden çıkan kojlardı. Mədələv aldım. Tortu çekesi gel. Şimdi glazur təyərləyimiz. Kakao. Şəkər. Süt. Aralaşdırıb qazga qoyub azgini ısıtıb olamız. Qaynab keçiş kerəməz. Mən işlətkən kakao, dark kakao, şu açıqını işlətkənim üçün ötə qoyuq svetdən həm şunaka qoyuq göründü. Sizlər normalni kakao işlətsəklər, yəni həm yarki svet boladı. Qaynab çıxışıqı az qoyanda bir qoşıq sivişni maslası oldum. Bir qaynab çıxqandan kən sraz qazdan oldum. Şikolat. Eritgən gə doğur. 2-3 minut qazdan o gəndən kəgin 2-3 minut kütküzəmiz ötə soğub keçiş gələyəməz, ötə qaynaqan boluş gələyəməz. Kəgin tortumuzu üstügə şu usuldə qoyub, kəmədə bir soğut, bir sutka xaladinikdə turuş gərək tort. Mən 2 soğut kütküzdüm. Görgənlərdə tortumuz təyyər. Videoya alış üçün color rock kestim. Özü yenəyəm ingiçkə rock kesilsə, yenəyəm çıralı çıxadı. Ətkəmdə 2 saat kütküzdüm. Kremini hələ qoş içi pitat qımadı. Şunun üçün 1 saat kəmədə 1 sutka kütküsəyələr. 1 saat deyənim 1 gün 1 sutka kütküsəyələr, yenəyəm çıralı çıxadı. Bu ujəmənə ettas günü. Bir gün xaladinikdə türdü, uşa ettəsi günü mənə kestim. Kesilişi, yenəyəm o son, yenəyəm çıralı çıxadı mənə görgənlərdə. İnşallah bu videomam sizlərgə yoxqandır deyən umiddəmə. Yenək videolarda görüşkünçə, hazırca yaxşı qoyulurlar, sağ olurlar.